Salam değerli YouTube izleyicileri, elinde gördüğünüz bir şey içeri, maraqlı bir şey içeri, herkesin içeride bir şey içeri. Bugünkü videomuzda mən sizə başa salacağım, bunu necə etmək olar. Yəni, asan bir şeydir. Yəni, hamımızın istifadə edildiği bir şeylərdir əslində. Qapaqlardır, kola qapağıdır, fanta qapağıdır, kinder qablarıdır. Bunu necə etmək olar, mən sizə videomuzun gelişatında başa salacağım. Zəhmət olmasa videonu bəyənməyi və abunə olmağı unutmayın. Təşəkkür edirəm və işimizə başlayırıq artıq. Thank you.
tutur dəyərli izləyiciləri artıq yekunlaşdırırıq və artıq qalan itləri kəsirik. Şekerimizi artıq qaldırırıq. Əziz dostlar, əziz izləyicilər, əgər bugünkü əlişimi bəyəndinizsə, rəhmət olmasa kanalıma abunə olun. Fikirləriniz mənim üçün önəmlidir. Gələn videolarda görüşənədək sağ olun, özünüzdən mübarək olun.